Sabahlar Esnefrində yeni bir proqramla qarşınızdayıq. Pəyalə ilə axşam söhbəti verilişinin ilk qonağı xalq artisti Gülyanaq Məmmədova ailəsi haqqında nəyi etiraf etdi? Gözəl ailəm var, bəli, buna görə çox xoşbəxtəm. Gülyanaq Məmmədovanın səmimi söhbətlərini. Sənət aləmindən adama dost çıxmaz. Az olsun, saf dostlar olsun. Canlı ifalarını. Şənbə günü 21:45-də Kanal S-də izləməyi unutmayın.